İşte belə baxırsınız. Ailə qurmaq asandır, onu qorumaqsa çətin. Bəli, son illərdə boşanma halları adi hala çevrilib. Hətta bir sözə görə yollarını ayıran cütlüklərə rast gəlinir. Son bir ilin statistik rəqəmləri açıqlanıb, siz də bu rəqəmləri eşidəndə həqiqətən hansısa addım atmağın gərəkli olduğunu hiss edəcəksiniz. İl üstünə il gəldikcə, boşanma rəqəmlərinin üzərinə də rəqəmlər əlavə olunur. Yenə də ölkədə dağılan ailələrin sayı ilə bağlı qanqaraldan rəqəmlər açıqlanıb. Belə ki, son bir ildə ölkə ərazisində 11 min boşanma halı qeydə alınıb. İlbəyil dağılan ailələrin sayı əlbəttə ki, narahat edici reallıqdır. Bəs görəsən, böyük ümid və sevinclə qurulan ailələrin dağılmasına səbəb nədir? Millət vəkili Fazil Mustafa problemi ailə modelinin zəifləməsi ilə əlaqələndirir. Onun fikrincə, boşanmalara səbəb çox vaxt maddi imkansızlıqdırsa, kənar müdaxilələrin də burada rolu az deyil. Bu hamısı insanların bir-birinin həyatına müdaxilə eləməsi ilə bağlı ənənədən gəlir. Yəni bu sivil dövlətlərdə, mədəni ölkələrdə başqa insanın həyatına müdaxilə olunmur. Yeni evlənən ailələrin həyatına bu qədər müdaxilə olunmur. Bizdəki qədər belə bir ənənə heç yanda yoxdur. Cəmiyyətdə normal ailənin olması üçün tərəflər arasında mütləq kompromis olmalıdır. Tək ailə quran cütlüklər arasında yox, onlarla birgə yaşayan ailə üzvləri də bir-birini yaxşı anlamalıdır. Sosioloq Əhməd Qəşəmoğlu boşanmalara səbəb kimi gəlin qaynana münasibətlərini də əsas göstərir. Onun fikrincə, ailə institutu deyilən sistem tədricən sıradan çıxdığı üçün boşanmaların sayı da durmadan artır. Hər bir ailədə gəlin, qaynana, baldız, qayın, bunlarda bir müqəddəs bir münasibət var idi və gəlin bilirdi ki, qaynına bilirdi ki, onun hansı sərhəddi var, harda, hansı daxildə və insanlarda biri-birinə sevgi münasibəti ilə formalaşırdı ailə. Amma indi o sevgi faktoru bir tərəfə çəkilib, daha çox maddi amillər əsasında formalaşır. Psixoloqlarsa boşanmanın 3 əsas faktordan qaynaqlandığını bildirirlər. İlk növbədə ortaya çıxan faktor ailə qoyan cütlüklərin intim uyğunsuzluğudur. İkinci yerdə ailəyə kənar müdaxilələr dayanır. Üçüncü yerdə isə maddi durum gəlir. Ona görə də ailə quran gənclər hansı məsuliyyətin altına girdiklərinin fərqinə varmalıdır. Statistikaya görə hazırda boşanmağa ərizə verənlər əsasən ailədə zorakılıq və şiddət görən qadınlardır. Onların ailədə üzləşdiyi problemlərlə bağlı aidiyyət orqanlara vaxtında müraciət etməməsi daha ağır fəsadlara gətirib çıxarır. Buna görə də Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquqi Təminat Şöbəsinin müdiri Taliyə İbrahimova insanları ayıq sayıq olmağa çağırır. Hər kəs bu məsələyə həssas olsun. Ailədə əgər qışqırıq səsləri gəlirsə, uşaq ağlayırsa, belə deyək, döymə halları müşahidə olunursa, mütləq vaxtında məlumatı olan şəxs aidiyyəti qurumlara, bu qurumlar da təbii ki, hüquq mühafizə orqanları və eyni zamanda yerli icra hakimiyyəti orqanlardır ki, bunlara vaxtında müraciət edilsin. Bir sözlə, ailə qurmağa hazırlaşan gənclər bu məsuliyyəti dərindən dərk etməlidirlər. Daşıyacaqları yükün ağırlığını anlayıb, daha sonra izdivaca girməlidirlər. Əks halda boşanmaların sayı azalmaq əvəzinə, əksinə daha da artacaq.